Dərslərimiz davam edir dostlar. Bu dərsimizdə biz Ekmastcript 6 vasitəsilə gəlmiş error funksiyaları haqqında danışacağıq. Error funksiyalar nə işə yarayır, nədir, necə təyin olunur? Bu mövzuya haqqında qısa məlumat verək. Arrow funksiyalar bir növ başqa proqramlaşdırma dillərində olan lambda funksiyalarına bənzəyir. Hansı ki, bu Python, Java və digər proqramlaşdırma dillərində vardır. Eyniylə də arrow funksiyalar vasitəsilə biz ECMAScript 6 vasitəsilə də bir növ lambda funksiyaların oxşarını yarada bilərik. Yəni hansı ki, bu, bu funksiyalar vasitəsilə biz tutaq ki, hər hansı bir element daxilində tək sətirlidir bir funksiya biz mələk istəyirik və ya hər hansı bir element daxilində bir callback təyin etmək istəyirdi. Arrow funksiyalarının avanتاج və dezavantajları vardı ki, hansı ki biz bunları öyrənəcəyik. Arrow funksiyalarının digər funksiyalardan avanتاجı bundadır ki, arrow funksiyası hansı ki 'this' açar sözünü birbaşa özünə bindədir. Və bu ECMAScript 6-da object oriented strukturunu istifadə edəndə bizim işimizə çox yarayır. Hansı ki, biz bir class təyin edəcək gələcəkdə və class daxilində self açar sözünü istifadə edəndə bu self açar sözü funksiyanın özünü deyil, birbaşa classın e, özünə referans alacaqdır. Bu gələcək dərsimizin mövzusudur, amma hal-hazırda biz öyrənəcək arrow funksiyaları necə təyin edirik. Arrow funksiyaların təyini çox sadədir. Biz hər hansı bir funksiyanı Köhnə ECMAScript standartlarına görə function açar sözü ilə təyin edirdik. Tutaq ki, yazırdıq var var a bərabərdir, məsələn və ya hələ də fn bərabərdir. Hər hansı bir funksiyadır, bərabər də function argumentlər verirdik. arg1 arg2. Sonra bu argumentləri bağlayıb blok açıb blok daxilində əməliyyatlarımızı aparırdıq və yaxud da ikinci bir üsul birbaşa function açar sözü vasitəsilə arg1, arg2, yəni argumentlər siyahısı üzrə istirəm function açar sözündən sonra adı, dəyişənin adı, e, tutaq ki, fn2 olsun, funksiyanın adı və sonra funksiyanın bloku təyin olunurdu. ECMAScript 5-də funksiyalar bu 2 şəkildən biri formasında təyin olunurdu. ECMAScript 6-da artıq yeni bir funksiya təyin etmə üsulu gəldi ki, hansı ki, bu funksiya function açar sözünü istifadə etmədən birbaşa funksiya təyin etməyə imkan verir və çox sadədir. Təyinatı çox sadədir. Tutaq ki, var fn 3 tutaq ki, fn2 olsun. fn2 bərabərdir 2 ədəd arqument qəbul edir. arg1, arg2. Burada arqumentlər sayını artıra bilərik və 1 ədəd bərabərdir böyükdür işarəsi və qaytaracağı cavab, tutaq ki, arqument 1 ilə arqument 2-nin hasilini və yaxud da cəmini bizə qaytarsın. arg1 + cəmini qaytarsın. Arqument 2 Cəmmini bizə qaytarmış olsun. Biz hal-hazırda təyin etdiyimiz fn2 funksiyası bizə arqumentinin aldığı arqumentlərin cəmini qaytarmış oldu. Və indi mən konsola console.log və ya hətta document.write document.write metod vasitəsilə fn2 deyərək fn2-yə 3 və 2 arqumentlərini göndərirəm və nəticədə 5 almış oluram. Gördüyünüz kimi fn2 bir ərrə funksiyadır və bu daxilində 2 ədəd arqument alır. Bizə cavab olaraq isə aldığı arqumentlərin cəmini qaytarır. Biz burada tək sətirli bir funksiya təyin etdik və bu funksiya üzərindən əməliyyatlar apardıq. E, bu bizə e, harada işimizə yarayacaq? Tutaq ki, maplər daxilində map metodu vasitəsilə massivin daxilində hər hansı bir əməliyyat aparmaq istəyirik. Tutaq ki, massivin elementlərinin, massivin elementlərinin indeks nömrəsinə olan hasilini almaq istəyirik və bundan yeni bir massiv yaratmaq istəyirik və ya ekrana yeni bir massiv vermək istəyirik. Bunu biz əlavə funksiyalar vasitəsilə bir sətirdə həll edə bilərik. Gəlin ikinci bir əlavə funksiya təyin etmə üsulunu görək. Tutaq ki, var fn 3 bərabərdir x tutaq ki, x arqumentini alır və cavab olaraq isə x-in kvadratını bizə qaytarır. x vurulsun x şəklində bizə bir cavab qaytarır. Deməli, x vurulsun x şəklində cavab qaytaran funksiyanı biz yeniden document bir break əlavə etdikdən sonra document.write metodunda fn3-ü çağırırıq. fn3 metodunu funksiyasını çağırmış oldu Ve 4 verir. 4-ün kvadratı 16-dır. Hal-hazırda fn3 funksiyası bize aldığı, baxın, fn3 funksiyası aldığı x argumentinin, bərabərdir böyükdür işarəsindən sonra verdiyimiz dəyərini, yəni x vurulsun x dəyərini bizə qaytarmış oldu. Və biz bunun nəticəsində function açar sözünü təyin etmədik. Biz bunu köhnə ECMAScript 5 üsulu ilə təyin etmək istəsəydik, bu formada təyin edərdik. Tutaq ki, hər hansı bir functionımız var, fn function-ı və bu return return argument vur argument 1 vurulsun argument 1 şəklində bir funksiya olmalı idi ki, hansı ki bu daha uzun yazılışıdı. Biz bu əməliyyatı təkcə 20-ci sətirdəki əməliyyatla ıı, bir sətirə həll etmiş olduq. Ərə funksiyalarında əsasən ıı, böyük metodlar yazarkən istifadə olunması tövsiyə olunmur. Əgər biz böyük funksiyalar yazacağıqsa, elə köhnə ənənəvi üsulla funksiya təyin etməyi tövsiyə olunur və əsasən də ərf funksiyalarının istifadə olunduğu yerlər callback-lərin daxilində və tutaq ki map-in daxilində istifadə edə bilərik biz bunu və yaxud da biz bunu hər hansı bir class obyekt yaradanda o obyektin daxilində istifadə edə bilərik ki bu da bizə nə hansı əvantaş verir. Bu əvantaş bizə verdiyi əvantaş siz açar sözünü birbaşa sinin özündən referans almasıdır ki, hansı ki biz siz açar sözünü bir funksiyanın daxilində çağıranda o funksiyanın özünə referans alırdı. Amma ər funksiyalarda isə bu varis olduğu, yəni varisi olduğu, metodu olduğu sinin özünə referans alaraq o sinin üzərindən əməliyyatlara çatmaq üçün bizə bir e, şans verir. Təbii ki, classlar mövzusunda bu ə, dediyimiz ə, mövzuya yenidən toxunacağıq. Hansı ki, siz açar sözü vasitəsilə obyektlərə çatmaq, obyektlər üzərində əməliyyatlar aparmaq barəsində C# script-in classlar mövzusunda daha ətraflı məlumat verəcək. Biz arrow funksiyalarını tək sətirli üsulla yaza bilərik. Hansı ki, bu tək sətirli üsuldə əgər argumentlər varsa, bir neçə argument varsa bu şəkildə mötərizə daxilində tək argument varsa birbaşa argumentin özü ilə müraciət edib əməliyyatlar apara bilərik. Bir də arrow funksiyalarının bloklar vasitəsilə yazılışı var idi ki, hansı ki, gəlin bu üsulla bu usuldan tanış olaq. Hansı ki, bu bu usulun adı bu metodun adı fat arv adlanır. Bu özündə bir blok saxlayır və blokun daxilində yazılmış əməliyyatları icra edir. var FN4 FN4 özü daxilində argument alır, x və y argumentlərini alır. X y də argumentlərini alan FN4-ün birdə bərabərdir böyükdür işarəsini qoyduqdan sonra blok açırıq və blok daxilində əməliyyatlarımızı yazırıq. Tutaq ki, mən x-i x = x, x vurulsun 4 y = y + 5 ifadəsini yazaraq cavab olaraq return cavab olaraq istəyirəm ki return açar sözü ilə deyil birbaşa konsola yazdırmasını və yaxud da document write metodu vasitəsilə birbaşa ekrana yazdırmasını dəstəyə bilərəm document.write ilkin olaraq bir demək break verir, yeni sətrə keçməsini tələb edirik və deyirəm ki x-ın yeni qiymətinin üzərinə y-nin y-nin qiymətini gəl, yəni x+y-nin cəmini mənə qaytar. Hal-hazırda fn4 metodunu çağırıram və fn4-ün daxilinə 4 və 6 argumentlərini göndərirəm. 4-ün 4-ə vuran da 16 eləyir, ikinci 6-nın üstünə 5 gələndə eləyir. Deməli 4-ün 4-ün hasili 4*4-ün 16 eləyir. X-in yeni qiyməti 16, y-in köhnə qiyməti isə 5-in üstün 6-nın üstünə 5 gələndə eləyir 11. 16-nın üstünə 11 gələndə 27 cavabını almış olur. Ekrana bir ədəd boşluq verir və 16 cavabını, yəni x+y 11 16+11 cavabını 27-ni ekrana yazmış olur. Gəlin callback metodlarının funksiyalarının əvəzinə arrow funksiyalarını necə təyin edib istifadə edə bilərik, bunu görək. Bunun üçün ilk olaraq mən yazdığım kodları komment alıram. Yazdığım kodları komment aldıqdan sonra bir ədəd massiv təyin edirəm. Var, tutaq ki, A massivi olsun. A massivinin daxilində rəqəmlər var, hansı ki, bu rəqəmlər 23, 4, 5, 6, 78 şəklindədir. Bu rəqəmləri mən map metodu vasitəsilə, array-ların map metodu vasitəsilə istəyirəm ki 23-ün indeks nömrəsinə olan hasili, sonra yəni 23-ün 0-a olan hasili, 4-ün 1-ə olan hasili, 5-in 2-yə olan hasili, 6-nın 3-ə olan hasili, 78-in 4-ə olan hasilini ekrana yazdırım. Bunun üçün mən nə edə bilərəm? İlk olaraq a.map a.map şəklində və yaxud da a.forEach e, şəklində əməliyyatlar apara bilərəm. Hal-hazırda map metodu vasitəsilə yazıram və yazıram. a.map function dedi e, mapin aldığı callback özü daxilində nə edir? Bir ədəd value dəyərini alır, bir ədəd index dəyərini alır və mən ekrana document.write İlk olarak bir break veririm. Ve sonra value'nun indeksi olan hasilini yazdırırım. Ve 0 4 sonra 5'in 2'ye olan hasili 6, 10 6-nın 3 olan hasil 1878-in 4-ə olan hasilinin 312 olduğunu almış oluram. Bunu daha açıq şəkildə necə yaza bilərəm? Bunu daha açıq şəkildə bu formada yaza bilərəm. V vurulsun V vurulsun ə, tutaq ki i bərabərdir şəklində yaza bilərəm ki, hansı ki bu nə hansı cavabı qaytarır mənə? Bunun qaytardığı cavab 78 vurulsun 4 312 olduğunu görürəm. Mən indi istəyirəm ki hal-hazırda indi mən istəyirəm ki əməliyyatım nə olsun? Verdiyim massiv, yəni map metodu mənə yeni bir massiv qaytarsın və bu massivin cavabı nə olsun? Verdiyim massiv elementlərinin indekslərinə olan hasilinə bərabər olsun. Bunun üçün mən bura return açar sözü vasitəsilə v vurulsun i-ni yazıram və map-dən qaydan cavabı var a2 şəklində olan yeni bir massivə mənimsədirəm və massivlərin hər ikisini ekrana yazdırıram. İlk olaraq document.write A-nı yazdırıram ekrana və boşluq qoyuram. 23 4 6 78 şəklində. Sonra I2-ni yazdırıram ekrana eyni üsulla. I2-ni ekrana yazdırıram. Gördüyünüzsə 0 4 10 18 312 şəklində dəyərlər aldım. Mənim map metodu vasitəsi ilə bu şəkildə yazdığım məsələləri arrow funksiyası vasitəsilə tək sətirdə həll edə bilərəm. Gəlin yazdığımız kodları kommentə alıb eyni əməliyyatları arrow metodu və vasit funksiyalar vasitəsilə edək. Var a2 bərabərdir a.map a.map və daxilində bir ədəd arrow funksiya təyin edirəm. value, index dəyərlərini alır və bura i vurulsun v şəklində əməliyyat yazırıq. Hansı ki, yenə də eyni nəticəni almış oldum. Tək sətirdə bu əməliyyatları aparmış oldum. Bayaq 3 sətirə yazdığım kodu tək sətirdə daha az kod yazmaqla aparmış oldum. Deməli, bu nədir? Map metodunun aldığı funksiya v və i dəyərlərini alır. Burada v və i dəyərləri simvolik dəyərlərdir və bunun nəticə olaraq bizə i və v-nin hasilini qaytarır və yaxud da v və i-nin hasilini qaytarır və yaxud da v və e-nin cəmini də qaytara bilər bu funksiya bizə. Hər hansı başqa əməliyyatlar da yaza bilərik hansı ki burada. Ərəb funksiyalarının belə deyə birbaşa lambda funksiyalar kimi işlənmə metodunu gördük. Hansı ki, ərəb funksiyaları bir növ bənzəyir lambda funksiyalarına və eyni zamanda arrow funksiyalarının daha sadə olduğunu və daha avantajlı olduğunu gördük. Gələcəkdə classlar mözusuna keçdiyimizdə arrow funksiyalarının avantajları haqqında daha dərindən məlumatlar əldə edəcək. Və ECMAScript 6 və ECMAScript 7, ECMAScript 6-dan daha yüksək olan versiyalarda arrow funksiyalarına daha çox yer verilir. Ümiyyətlə obyekt yönümlü JavaScript anlayışında demək olar ki, bütün ıı, funksiyalar arrow funksiyası vasitəsilə yazılır. Təsadüf bütün metodlar. Ərəf Ər funksiyaları haqqında bu qədər.